halımıza. Haris. Galanın içine kaydın. Tez olun, tez. Hara kaçırsınız? Yerlerinizde kalın, kaçmayın. Dayanın. Kaydın, Haris'i getirin bura. Sonra Peygamber elini gözlərimə sürtdü, sağaldım. Bayrağı mənə verdi, mən də hücuma keçdim. Xeybərin Harislə mərhəbini yerə sərdim. Qalanın qapılarını yerindən qoparıb müsəlmanlar üçün yol açdım. Dediklərin doğrudur Əli. Bunlar olur. Döyüş hələ gedir. Bu İshaqın xəbərlərinin hamısı gülməlidir. Qaçdılar! Qaçdılar hamısı qəl oldu! Sakit olun. Mənim ağam. Haris. Öldürüldü. Dedin öldürüldü? Bəli, Haris öldürüldü. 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 Öldürüldü, öldürüldü. Vay, vay halımıza. Vay halımıza. Vay olsun. Dedin o öldürülüb Əbu İshaq? Bəli, o artıq ölüb. Kim öldürdü? Əli. Əli? Əli? Əli ibn Əbu Talib. Əli? Vay olsun, vay olsun. İlk zərbənin yarasıdır. Mənim döyüş libaslarımı hazırlayın. At istəmirəm. Harda danan gəlib halını ağlasın. Elə yatıb ki, heç elə bil, bu vaxtacan sağ olmayıb. Xeybərdəkilərin tək ümidi mərhəbdir. Mən onu böyük döyüşçü kimi tanıyıram. Ondan tək istədiyim odur ki, haqq sözümü qəbul eləsin və döyüşü vuruşaraq öz qanını tökməsin. Bu qövmün kökünü kəsəcəyəm yerizündən. Bu qövmün kökünü kəsəcəyəm yerizündən. Thank you.
sen? Haris İbni Ebu Zeynep Heyber'ni sen öldürdün? Hı? Onu sülhə çağırdım. Amma o döyüşə ısrar elədi. Ona dedim müsəlman olsan bizə qoşularsan. Sənə də deyirəm bunu. Mənə? Bəli, sənə. Mən müsəlman olum? Mən müsəlman qanına susamışam. Müsəlman olum? Allahın bütün dinləri hamısı bir-birinin davamıdır. Bir-birini tamamlayır. Adəm və Nuhdan, Musa və İsa'dan başlayan bu xətt axırda gəlib Mühəmmədə çatır. Danışmağı burax, Əli. Hünərin çatırsa üstümə gəl. Heyber mənim mərhəb olduğumu bilir. Hamı məni yaxşı tanıyır. Qılıncı, döyüşməyi çox sevən bir pəhləvanam. Qılınclarınızı hazırlayın qabağımı kəsməyə. Görün nizə və qılıncı necə oynadıram. Qanımıza susamış olsan da mehribanlıq bizi bir araya gətirə bilər. Biz ayrı-ayrı yollardayıq. Peyğəmbərlərin hamısının yolu bir olub. Boş-boş danışma. Bir Musa peyğəmbərin yolu başqa olub. Sizin peyğəmbəriniz Musa elə bizim də peyğəmbərimizdir. Sizin öz dininiz var, bizim də öz dinimiz.